İndi biz Şəbnəmdən soruşaq. Mən bildiyim qədər Şəbnəm də birinci ailəsi dağılıb uşaqla, elə bil ki, uşaqla. O indi yenidən ailə qurub. Allah sənə xoşbəxt eləsin Şəbnəm. O balaca balasını necə tutur? Necə ona diqqət göstərir? İndi belə çox üzr istəyirəm. Bu şəxs söhbət olur. Heç sizə təklif oldu mu ki, məsələn, uşağınızı atın, ya belə, mən sizi uşağımla qəbul eləmirəm. Belə bir şeylər oldu? Əslində, mən yəni, bu cür mövzulara qarışmağım düzgün deyil. Yəni, mən yaşca hər kəsdən balacayam burada. Yəni, üzr istəyirəm böyüklərdən. Amma bəli, hər kəsin həyatı başına gələn bir işdir. Yəni, heç kəs özünü sığortalamayıb ki, mən həyatımda bir dəfə ailə qurdum, mən gözəl, mükəmməl olacaq hər şey. Yəni, bu mümkün olan şey deyil. Bura nə yazılıb, odur. Mən də ailə quranda gözəl ailəyə düşmüşdüm. Yəni, qaynanam, baldızım çox gözəl insanlar idi. Hətta mən də qoşulub qaçmışam, belə deyə. Yəni, toyum dolub, hər şey gözəl. Niyə qoşulub qaçdın ki? Gözəlliyini anlamışdım da. Oğlanın gözəlliyini. Oğlan da mənim gözəlliyini. Yox, pis insanlar deyirlər, çox yaxşı ailə idi. Hə, qızım da yaraşıqlıdır da. Allah sağ ol. Oxşayıb atasına. Yəni, həyatdır. Düz gəlməliyik. İndi həcə qısqanacaq. İndi həcə sən elə buraq döyəcəksin. Yox, bilirsiniz, ağıllı insan heç vaxt olmayan bir şeyə qısqanmaz. Yəni, bilir ki, o qəlbdə istək, sevgi varsa, o istək ola bilib. Yəni, düşünmüşəm ki, sevmişəm. O sevgi deyil. 17 yaşda da sevgi. Sevgi indidir. Yəni, əsas odur ki, hörmət olub ailədə. Və biz ayrılanda, normalda, hər iki tərəf evladı çox sevdi. Yəni, o da istəmirdi versin, mən də istəmirdim. Hətta mən olub, ağlayıb almışam Güneyli onlardan. Ağlamışam, Güneyli nə danışırsınız? Mən onsuz yaşaya bilmərəm. Güneylin 2 yaşı var idi. Yəni, demək istəyirəm ki, və biz ayrılsaq da, düzdür, mən aliment istəmədim. Qıymadım açığı. Dedim, kəsib oğlandı, mən ondan nə alimenti alacağım, istəmirəm. Evladına vaxtında ata nəvazişi göstərsin, o onun üçün milyondur. Şiddət görürdün Şəhəm? Xeyr, xeyr, yalan deyərəm, xeyr, doğrudan. Biz sadəcə... Neçə yaşı vardı oğlanın? Mənən 10 yaş böyüdü, 30 yaşı 10 idi, 20 yaş mənim idi. Mən 17 yaşımda ailə qurmuşam. Yaş fərqimiz... 20 yaşımda anı olmuşam. Yəni, demək istəyirəm, mən evladıma çox bağlı insan idim. Hətta o tərəfdə çox sevirdi. Atadan, anadan çox baldızım çox sevirdi. Güneylə nəfəs alırdılar. Yenə də elədilər. Yenə də elədilər. Mən həyatı boyu deyə bilmərəm. Görürsünüz, deyirsiniz ki, ana uşağı qəbul etmir. Necə yəni? O sənin canındır, qanındır. Bu çox belə Azərbaycan millətinə yaraşmayan bir şeydir ki, yəni yad olan bir şeydir ki, ana evladını qəbul etməyər. İndi onlar ondan pis deyirsiniz, əlimə. Mən sadəcə... Valla, çünki öz doğma anası onun bilməyib, qızı arzusuzdur, mənim gəlinim evə gəlim, onun anası atasını danışı öz başına qaçmaq. Olan bundan imtina eləyiblər. 10 il! Bu gedib barışdırıb onları, sağ barışdırıb, barışan kimi də 2 ildə sonra qatıb gedib onları. Mən sözümü yekunlaşdırım, qısacasına düzdür, böyüksüz haqqız var, mən ata kimi çox düzgün başa düşürəm o insanı. Yəni, mən evladımı götürdüm, dedim mən anayamsa, ana gözəl baxa bilər evlada. Ürəyin istədiyi zaman Günel sənindir. Apar, gətir. Bu belə də oldu. Görüşürlər mi indi? Bu belə də oldu. Bəli, mən sonradan, ailə qurandan sonra, mən özüm istədim ki, artıq Günelin 14 yaşı var. Mən özüm istədim ki, Günel bir tərəfli böyüsün. Əgər mən ailə qurduğum şəxs mənim qızımı qəbul etməzdirsə, heç mənə o şəxs lazım deyildi. Mən evladım üçün yaşayıram. Mən evladlarım üçün sevginin öz yeri, hörmətin öz yeri, ailənin öz yeri. Amma o mənim ilk göz ağrımdır. O mən onsuz yaşaya bilmərəm. Mən də yetimçiliyinə böyümüşəm. Mən necə onu ata bilərəm? Mən onda yaşamayım həyatda. Mən dedim ki, mənim evladıma bu cür gözəl, atadan da gözəl baxırsa, sevgi göstərirsə, qoy uşaq bir tərəfli böyüsün. Və qarşı tərəfə də yüngül bir şəkildə başa saldım ki, bu uşağı bir yeri bilməlidir də. İki tərəfli böyüməyi sevmirəm. Haçan ürəyin istəyərsə, bir ata kimi, qızım, düş aşağı sənlə görüşüm, bir çay içək, çörək yey, bu başqa şeydir. Bir toyu olar, səndən xeyir dualar başqa şeydir. O toyda sən iştirak etməmək şərti ilə. Mənim ailəm də var, evladım da evimdə. Yəni, bildiyim o şeydir ki, mən evladımı ac qalaram, susuz qalaram. İnanın Allaha, az çox Əfruzə xanım mən tanıyır. Mən evladlarım üçün ölərəm. Yəni, mən
var dövlətə son qoyaram. Son qoyaram, amma evladımı küçədə də olsa onu... Bax, tərəf saxlamıram. O xanım məndən inciyə bilməz. Çünki biz bacardığımız qədər, hər halda görün burada nə qədər biz çalışmışıq ki, bu məsələ bir tərəflə olmasın. Əlim əlim bu verilişin rəhbərləridir, simasıdır, yəni rəhbərlərindən biridir. Yəni, niyə görə? Çünki əgər bu adam mənimlə bir yerdə çıxırsa, onun da fikirləri var, bu verilişin hazırlanmasında onun da əməyi var. Əməyi olan elə rəhbərdir da, düzdürmü? Bütün bunlara baxmayaraq, biz qarşı tərəfləri efirə canlanmasını təmin etdik. Jurnalist son ana qədər xanımın tərəfini saxladı. Heç kim yalnız bizi günahlandıra bilməz ki, Elgiz öz həmkarını çağırdı, Tali, bir də Samirə xanım birləşdilər, nəyi var döşədilər. Bir Allah şahidi və tamaşaçılar da gördülər ki, bu belə olmadı. Əksinə, hətta mən hesab edirəm ki, müəyyən məqamlarda xanımın tərəfi daha çox burada qorundu. Daha çox ona haqq qazandığını deyək ki, bir itirəmə, ay sağ olun. Yəni, bu məsələdə heç kim bizi günahlandıra bilməz ki, müzakirələr bir tərəfdə apardı və s.